Şərqdə o cümlədən Azərbaycanda bolluq, ruzi, bərəkət, firavanlıq rəmzi, yeni ilin başlanğıcı sayılan Novruzun bayram edilməsinin dərin kökləri vardır. 3500 ildən çoxdur ki, bu milli bayram təbiətin oyanışı ilə ürəklərdə səf niyyətlərin, xoş arzuların yarandığı bayram sayaraq, bütün atributları ilə və elliklə qeyd edilir. Onun gəlişinə xüsusi hazırlıqlar görülür. Novruz təkcə təzə ili, baharın ilk gününü qarşılamaq deyil, həm də gecə ilə gündüzün bərabərləşməsi deməkdir. Hər il təbiət dəyişir, yeni il gəlir, gecə-gündüz bərabərliyi baş verir. Günəş cənub yarım kürəsindən şimal yarım kürəsinə keçir. Mart ayının 20-si axşam saatlarında günəş şimal yarım kürəsində yaz bərabərliyi nöqtəsində olacaq. Bununla da ölkəmizə 2022-ci ilin yazı gələcək. Azərbaycan xalqı müstəqilliyi əldə etdikdən sonra xalqın təkidli tələbi ilə hakimiyyətə qayıdan ümumili lider Heydər Əliyevin bilavasitə səyləri nəticəsində Novruz bayramı dövlət bayramı elan olunub. Şəxsən onun iştirakı ilə milli bayramımız ümumxalq şənlikləri çərçivəsində yüksək təmtəraqla qeyd edilib. Ümumili lider Heydər Əliyevin adət-ənənələrimizin və milli mənəvi dəyərlərimizin qorunması sahəsində fəaliyyətini uğurla davam etdirən Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin tapşırığı əsasında xüsusilə Novruz bayramımız ildən ilə daha yüksək təmtəraqla qeyd edilir. Dövlət başçısının Novruz şənliklərində iştirak etməsi bayram təntənələrinə əlavə rəng qatmaqla yanaşı, hakimiyyət-cəmiyyət münasibətlərinə müsbət təsir göstərir. Bayram günlərində Heydər Əliyev fondunun dəstəyi və yerlərdə şəhər, rayon, icra hakimiyyətləri aparatı nümayəndələrinin iştirakı ilə vətən müharibəsi iştirakçılarının, şəhid ailələrinin, qazilərin, kimsəsiz və imkansızların qapısı döyülür. Onlara bayram təbrikləri və Novruz soqatları çatdırılır. Qədim Novruz bayramını dünyanın bir çox xalqı baharın gəlişi, təbiətin oyanışı kimi bayram edir. Çox millətli ölkəmizin bütün bölgələrində Novruz böyük sevinclə, şən, əhval-ruhiyyə ilə qarşılanır. Novruzun ən önəmli atributlarından biri səmənidir. Səməni bayram ərəfəsində dənli bitkilərdən cücərdilir. Bayram boyunca demək olar ki, bütün süfrələrdə səməni olur. Bu səməni yazın gəlməsinin, təbiətin canlanmasının, əkinçiliyin, təbiətin həyat və bolluğun rəmzi baharın ilk müjdəçilərindən hesab olunur. Novruzda papaq atmaq, qulaq falına çıxmaq, tonqaldan tuqlanmaq, yumurta döyüşdürmək bayramın əsas atributlarındandır. Novruzun digər rəmzlərindən biri boyanmış yumurtadır. Yumurta oval dairəvi formada olduğundan qalaktikanı təmsil edir. Yumurtanın ağ, göy, yaşıl, qırmızı boyanması isə hələ nənə babalarımızdan 4 fəslin rəmzi əminamanlıq kimi yozulur. Novruz şənliklərinin əsas personajları təbii ki, kösə və keçəldir. Onların oyunbazlığı bayrama xüsusi ovqat verir. Kösə və keçəl obrazları qışla yazın mübarizəsini əks etdirir. Bu bayramın özünə məxsus xüsusiyyətlərindən biri də onun çərşənbələridir. Xalqımız yeni gün olan Novruz ərəfəsində çərşənbələrə daha böyük önəm verir. Novruzdan əvvəl isə 4 həftə ardıcıllıqla hər çərşənbə günü başqa-başqa adla qeyd olunur. Bu çərşənbələr insanın 4 ünsürdən yaradılması ilə bağlı dini müfid görüşləri simvollaşdırır. Həmrəylik, bolluq, bərəkət rəmzi olan Novruz bayramınız mübarək olsun. Bütöv Azərbaycanım, sənə şənlik, şadlıq yaraşır.